Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xərçənglə mübarizə aparan əməkdar artist Dünzalə Əliyevanın xəstəliyi qaraciyərinə yayılıb. Dünzalə Əliyeva Telegraf.com-a açıqlamasında səhhətindən danışıb analizin nəticəsi yaxşı olmadı. Xəstəlik qaraciyərə yayılıb, ağciyər və sümüklərdə isə qalıb. Hər üçü eyni zamanda müalicə olunacaq. Hazırda Milli Onkologiya Mərkəzindəyim, qan analizi verirəm. Nəticədən asılı olaraq ya kimyoterapiya ya da əməliyyat olunacam, Allah şəfa versin, amin.